Bu gün brifingin dərhal sonra sosial şəbəkələrdə sual atəşinə tutuldu. Demək olar ki, həm operativ qerərgah, həm bəlkə də sizin ə, nazirliyin ə, rəsmi səhifəsi, deməli çoxtandır idman zallarının açılmasını istəyən insanlar, xüsusən sahibkarlar indi idmançılardır, sahibkarlar da bu işlə məşğul olub. Onlar bir az terminologiyada ə, terminologiyanı dəqiq anlamadılar. Çünki orada söylənildi ki, idman sağlamlıq bərpa mərkəzləri bu ə, sanki böyük obyektlər nəzərdə tutulmuşdular kimi suallar belə səslənirdi. Mənim 3-5 nəfərlik balaca bir idman zalım var. Mənim zirzəmidə nə bilim 12 nəfərlik balaca idman zalım var. Mənə dəmi şamil olunacaq bütün bu qaydalar. Sizcə necədir? Əslində, əslində düz qaydada da o terminalı o cəhni düz başa düşmədilər Hı. və <coughs> üzr istəyirəm. Orda kooperativ qərarcağında da değildi və istisna olmadı ki, hansısa bir sahələr istisna olur. Hər birinə açıldı. İstər şəxsi, yox dövlətin tabelində olan qur idman zalları və hər biri. Və mən bir faktı qeyd etdim ki, əslində bu idman zalları bəlkə də ölkənizin sosial həyatında pandemiyaya belə deyə də yoluxuculuq üçün ən təhlükəsiz yerdir. Məsələn, özü ən, ən təhlükəsiz yerdir. An. Niyə? İdman zallarında öz özünüz təsəvvür eləyin, çox böyük sayda idmançı olmur. Hər bir zalda daxil olanda görürsüz, 5 nəfər, 3 nəfər, maksimum böyük zallarda 10 nəfər eyni vaxtda məşq edir. Özü istəsələr də onlar, yəni yan-yana istəsələr də olur. yaxın olmurlar. Hərəsər öz belə deyə də idman avadanlığında ayrı-ayrılıqda məşq edir və o yaxın təmas olmur. Nümunə üçün götürəndə məsəl orta məktəblər əsiniflə müqayisə edəndə istərsəməz idman zalında seyrlik daha çoxdur. Və ya xodda elə avtobusların özündə götürəndə yenə idman zallarında seyrlik daha çoxdur və burada təmas yoxdur. Və hər bir idman zalını işlədən sahibcar, məşdi istərsəməz o məsuliyyəti daşıyır və özü də bunun əlinə bu şans verildi çə artıq e, yola davam. Və o imkan verməyəcək çə orada bir problem yaransın və həm orada daxil olanda bunlara tövsiyə də olunacaq çə məsəl ilk öncə buların e, bələdiyyədə temperatur ölçülsün, Orda gigiyenik qaydaları əməl olunsun, eyni zamanda təmas məsələsində də nəzarət olunsun və eyni zamanda həm də ə, say baxımından onlar ola bilsin ki, məsələn, gündə 1 qrup, 2 qrupdursa, onu 4 qrupa böləcəklər ki, say az olsun. Yəni idman ictimaiyyəti çalışacaq, çə idman zallarında yolxma ümumiyyətlə söhbət olma. ümumiyyətlə indiyə qədər də idman zalları yenə yəni, ən təhlükəsiz yerdə nəyə görə say baxımından istənilən istəyir üzgüçülük hovuzunda olsun, istər stadionda olsun, hər bir yerdə idmançılar arasında məsafə çoxdur. Sadəcə ə, bəzi idman növləri var ki, məsələn, burada gülləşdir, burada sparring olmalı da. Yəni bir-birinə tutuşaşma. Bu da iki nəfər gülləşir. Yəni üç nəfər bir-birinə gülləşmir axı. Yenə burada da o ciyanik qaydalara əməl olundandan sonra və daha zala daxil olanda, məşqə daxil olanda idmançının temperaturu ölçülürsə və bunun artıq həmin zalı işlədən də bilir ki, bu yoluq bu yoluqmuyub da. Söhbət yəni bir də dəqiqləşdirək, söhbət iri komplekslərdən gedir. İri xırdalı. İri xırdalı hamısı. Yəni ikinci mərtəbələri birinci mərtəbəli zirzəmli hər biri açılır sadəcə həmin qaydalara e, riayət olunmaqla. Yəni o qaydalar o onlara da, hamsına da, da istisna. Hər birinə istisna. Yəni təkcə peşəkar idmançılar üçün yox. Öz sağlamlığının keşiyində dayanmaq üçün idmanla məşğul olan hər kəs üçün, yoqa ilə, fitneslə məşğul olan, üzgüçülük hovuzuna gedən hər kəs qaydalara riayət etməklə və vaksin pasportu və yaxud immunitet sertifikatını əldə etməklə bu xidmətlərdən istifadə edə bilər. Tamoşaçımız soruşur ki, mən verilişə təzə qoşulmuşam, üzr istəyirəm mənə ə yenidən izah olunsun ki, koronavirus keçirən vətəndaş 6 ay sonra peyvənd dolunurmu yoxsa ona olmaz? Ümumiyyətlə koronavirusa qarşı peyvənd ona olar mı? deyə tamaşaçı mənsə soruşur. Mən bir istəyərdim aydınlıq gətirəsiz. Tamam. Bunu o tamaşaçıdan əlavə həkim olaraq deyim olar biz hamımız bütün infeksiyalar bu sağa çox tez-tez alır. Doktor mən COVID keçirmişəm, amma adım portaldadır deyə vaksin ola bilmirəm və yaxud da gizli keçirmişəm, adım portalda deyil. İndi mən vaksin olumsam mənə bir zərəri olar mı? Ən çox olan ıı, sual budur. Antitelərin baxılmasını biz gərəkli hesab etmirik nəyə görə? Çünki ıı, biz hansı titrinin qoruyucu olduğunu bilmirik və bu qoruyuculuğun nə qədər davam etdiyini bilmirik. Sadəcə insan marağı üçün. Heç bir əlamətim olmuyub, görən COVID keçirmiş əmmi deyib baxdıra bilər. Və ıı, bundan əlavə də lap anti-teli olsa belə, COVID keçirib sağalmış olsa belə, insanların vaksinasiya olunmasına heç bir əks göstəriş yoxdur, onlara zərər verməz. Tam əksinə, immunitet üçün yəni qoruyuculuq üçündür. Sadəcə nəyə görə bəs 6 ay öncə, 1 il öncə COVID keçirmiş insanlar vaktin açılmır. Əncəli əhalinin covid keçirməmiş təbəqəsinə verilir. Yadınızdadırsa, ilk 65 yaşdan yuxarı başlandı. Y yəni xroniki xəstəliyi olanlar, yaşlılar, bunlar qoy birinci vaksin olunsun çünki bunlar yoluxarkən daha ağır keçirirlər. Daha çox risk qrupunda olan şəxslərə öncə. Ondan sonra da edirik. onsuz da bu insan yenə yoluxub, böyük ehtimal ki immunitet var. Yəni bu faktorlar nəzərə alınaraq bir vaksin strategiyası hazırlanır və buna uyğun şəkildə davam etdirilir. Amma insan gizli keçirib, ə, tellerini görüb bilir ki, gizli keçirib gedib vaksinasiya oluna bilər. Buna heç bir əks göstərişi yoxdur. Pasportuna da ala bilər, idmanada gedə bilər. Aydındır. Tamaşaçımız yazır ki, mən Savatsız adamam. Toyların açılmamağını başa düşə bilmədim. Əgər açıq havada maskadan istifadə edilmirsə, açıq havada toylar ola bilməz ki, Avropa futbol çempionatının bir neçə oyunu Bakıda keçiriləcəkdi. Başa düşə bilmirəm. 30 minadan bir yerə yığılışacaq. Bəs toy ola bilməz və yaxud kafe, restoranlar əyləncə üçün işləyir. Toyların açılmamasına səbəb nədir? Əvvəlcədən də təşəkkür eləyəcəyəm cavab üçün. Sizin ünvanlayacaq sualınızı so, so, dəftərinizdən öyrənəcəyik. <laughs> Ə bilirsiz bu sualın təbii ki məntikli açıqlaması da vardır. Hal-hazırda dövlət müəyyən qədər risk faktorlarını nəzərə alaraq mərhələli şəkildə açılma gedir Hı -hı. və bu cümlədən əhalinin də diqqəti, fikirləri nəzərə alınır və mən fikirləşirəm ki tədricən artıq müəyyən bir müddətdən sonra bu proseslər ilkin açılımlardır. İlkin açılımlardan sonra isə mərhələli şəkildə toyların da keçilməsinə icazə verilə bilər. Çünki bu bəzən e, belə bir fikir formalaşır ki, administrativ tədbirlər e, sanki administrativ tədbirlərin tətbiq olunmasında bir qeyri-adi bir sirli bir məsələlər vardı. Burada belə bir fürsət şey yoxdur. Sadəcə o, dövlət öz insanlarının sağlamlığını qorumaqla hüqumlü olduğuna görə və Azərbaycan da bir sosial dövlət olduğuna görə insan sağlamlığını ön plana çıxardırıq. Amma mərhələli şəkildə, təbii ki, bu addımlar atıldıqdan sonra hər bir məhdudiyyətin də özünün bir məntiqi olur. Mərhələli şəkildə bu açılımlara da gediləcək. Ancaq sadəcə olaraq bir belə bir suallar meydana çıxırdı. Metroların açılmasında, əgər digər nəqliyyat vasitəsi istəyirsə, nəyə görə metronun açılmasında biz bu qədər ləngiyirik? Davamlı şəkildə həm şəhərdi olaraq, həm səsçilər olaraq, həm insanlar olaraq bu suallarla biz qarşı-qarşıya qalırdıq. Ancaq orada bir məntiq var. Ventilyasiya prosesinin sürətli getməsi, o yolxmanın data da intensivliyinə gətirib çıxarda bilər. Düşünün ki, bütün bir qapalı məkan, tunellər səkmiş. Toyda da həmçinin mehriban, daha çox mehriban olan insanlar. Məsələn, bir məsələni diqqət edin. Yəni toyda siz o prosesin idarə olunmasını bir düşünün. O proses hansı istiqamətdə idarə olunacaq? Yəni o prosesin idarə olunması gələn ətraf edəki belə çətindir. Burada bir-birilə sıx təmas da var, kontakt vardır, yaxın məsafədən bir-birilə biz ümumiyyətlə istiqanlı millət olaraq bir-birimizlə müəyyən sevincimizi də, dərdimizi də bölüşməyə daim Yəni bunu emansional şəkildə deyilir. Ancaq dediyimiz kimi bir qədər səbirli olmaq lazımdır. İlkin məhdudlaşma tədbirləri aradan götürüldü. Bu epidemioloji vəziyyətə bir baxılsın, dinamika izlənilsin. Dinamika izləndikdən sonra təbii ki, dövlətin də, administrativ qurumların da məqsədi ondan ibarətdir ki, insanların həyat şəraiti rahat olsun, yaxşı olsun və toyları da hər birimiz gözləyirik. Şəxsən mənim bir millət vəkili olaraq bu gün fikrim ondan ibarətdir ki, toyların keçirilməsi nə qədər sürətlə bu məhdudiyyətlərdən götürülsə götürülsün. Ancaq məntiq onu düşündürür ki, bir qədər də səbr edək. Epitemoloji vəziyyət analiz olunduqdan sonra bu proseslər təbii ki öz axarına düşəcəkdir. Yəni açıq havada kafelər fəaliyyətini davam etdirir, restoranlar fəaliyyətini davam etdirir, hətta orada musiqi də dinləyə bilərik, 5-10 nəfərlə yığılıb hər hansı bir qonaqlıq da eləyə bilərik, ancaq orada 5-10 nəfər çevrəsində dayanaraq. Toyda de lap deyək ki, 60-70 nəfərlə bir toy etsək də mütləq biz bir kol boyun qucaqlaşıb şəkil çəkdirəcəyi deyil məsələn. Hər insan bu, yəni yoxlanılmış bir statistikadır, bilmirəm, sosial şəbəkələrdə ən azından hər insan toy məclisində 25 nəfərlə minimum yaxından təmasda olur, yəni öpüşür, görüşür, çünki qohum, ağrəbəd, dost və s. onları nəzərdə tutandır. Bir insan 25 nəfərinə minimum təmasda olur. Çox güman ki, bu təhlükədir. Dolayısı ilə bir insan ən azı 25 nəfəri yoluxdura bilər yoluxdura həmin toyda, hə? hə?